Görürsən də artıq nə boydadır. İstəyirəm bu evi sənə verim. Mən sizi Dubaydan salamlayıram. Həsənov Dubaydadır. İnşallah Azərbaycan, Türkiyə, Rusiya və İran bütün ölkələrdən sizi Dubaya dəvət edirəm ev almağa. Hər hansı bir mənzili istəsəz, sizin üçün təşkil eləyə bilərik. Dubaydan yetər ki, siz bizdən ev istəyin. O ki deyirlər, buradan da bir məsələlərə aydınlıq gətirmək istəyirəm. O ki deyirlər ki, Dubayda ev alsan 30 ildən sonra sənin əlindən alırlar. Burada ev ala bilmərsən, heç kimə ev satmırlar və sair, sair, sair. Çox yalandır bunların hamısı. Bu dövlət, bu ölkə insanları hər hansı bir ölkədən gəlməsinə baxmayaraq öz balası kimi qoruyur və onlara cavabdehlik verir ki, hər hansı bir mənzili almaq istəyirsənsə, gəl bu evi, məsələn 100 mindirsə ev, bu 100 mini sizin üçün 24%-ni, 124 mindir ev, 100 minini 24%-ni əvvəlcədən ödəyirsiniz, 4% vergidir, 20% ilkin ödənişidir. Elədiniz. Ondan sonra qalır yerdə məsələn 100 minimiz məsələn qalır yerdə. O 100 mini də sizin üçün ayba ay 10 min 10 min bölür, üstünə faiz gəlmədən sizin evi sizə təhvil verir, açarlarını sizə təhvil verir. Hər kim istəsə inşallah bizimlə səhifədə nömrəmiz var. 055 395 95 09 Azərbaycan nömrəmizdə aşağıda yazıldı artıq. Biz sizin xidmətinizdəyik. Tam rahat şəkildə etibarımız bizə elə böyük güvən verir. Bizimlə əlaqə saxlayıb hər hansı bir evi gəlib rahat aldatmayan bir bizim kimi şirkətlə işləyib əldə eləyə bilərsiniz. Sağ olun.